Qaqa bu taks teması nə temadır? Bu barədə bir izah Qazanc verin. var bu işdə. Bu qazanc var. Yəni nə deyirsən bir 10 dənə taksi buraxaq bu işə. Bu işdə işlədən adam istəsə sahibkarı aldadar, qoyduğu mayanı batırar. Elə işlədən də sahibkar ola bilər ki, sənin malının üstə mal gətirər. Malı öz malı kimi qoruyar. Bir sahibkar bu işə bugünkü gün başlamaq üçün sənin tövsiyə edəcəyin bir minik avtomobil varmı? Onunla bu iş daha uyğun olar, onun üçün uğurlu olar deyə. Misal üçün məndə bir maşın olub ki, bir neçə ay işlədi, maşının korobkası dağıldı. Ustaya apardı, açdı, qoydu, zavodskoy defektlə gəlib maşın. Yəni Sən öncə elə eləməlisən, necə deyirlər, nə şiş yansın, nə kebabı da. Mənim fikrimə görə, yəni mənim iş prinsiplərimə görə, sürücü də sahibkar qədər qazanmalıdır. Onda da sürücü başlayır. Bu nə deyə qəpik söhbət eləyirlər. O qəpik söhbət eləmir, o sənin davranışına uyğun səndən rəftar eləyir. Müştəri pulu vermədi, qaçdı. Belə bir şeylər də olur. Blokun bu başından girib o biri başından qaçır, əlində yük qoyur baqaja ki, bir də bunu qoyaq, dükana düşüb gələm, dükanın obisi qapısı var. Çıxır gedir obisi dükandan, qaldı bunun ayağında da o sistemdə. İndi sürücü sərnişinə baxır, sərnişin sürücü baxır, mən neyniyim? Mən maşını qaytarıram, işləmirəm. Və yaxud da yığır. Mən neyinim müdür? Başıma belə bir iş gəldi. Salam aleyküm dostlar. Bugün neçə illərdir ölkənin ən çox maraq dairəsində olan mövzulardan biri taksi mövzusu haqqında danışacağıq. Bugünkü gün qonağımız Kənan bəydir. İlkin olaraq Kənan bəy, bir özünüzü təqdim edin. Mən Nəbiyev Kənan, taksi sahəsində sahibkarlıq fəaliyyəti ilə məşğulam. Bir neçə illərdir. Deməli, ilkin olaraq sual olaraq başlayaq ki, necə deyirlər, cəmaət arasında, ölkə arasında nedir? Qaqa bu taks teması nə temadır? Bu barədə bir izah verin. Qazanc var bu işdə. Bu qazanc var. Yəni nə deyirsən bir 10 dənə taksi buraxaq bu işə. Yəni bu temalar haqqında bir kiçik məlumat ver bizə. Bu iş sistem necə işləyir? Bu işlərin əvvəli, axırı nədir? Yəni ümumən bir sistemin özü haqqında birinci məlumat verin. Sonra digər suallarla izahlı keçərik mövzuya. Belə deyim də, var burada taksi park, Uber'in partnyoru. Var onun partnyorunun daxilində filtlər, hansı ki sahibkar sayılır. Bu sahibkarlıq fəaliyyət göstərmək üçün minimum bir 3 maşın olmalıdır ki, sən filit açdıra biləsən özünə, sahibkarlıq fəaliyyəti ilə məşğul ola biləsən. Var da ki, fərdi insanlar maşın alır, tanıdığı, bildiyi adama verir ki, maşınımı işlət və yaxud da ki, hansısa sahibkara qoşulur və yaxud da fərdi insan öz maşını alıb gəlib parka qoşulur. Yəni, sualınız sizin nədən ibarətdir? Sahibkarlıq, yoxsa taksi sürücüsü, yoxsa nə? Burada bir dənə məlumat olaraq verim ki, Uber bir startap layihəsi idi. Bugünkü gün Uber'in dünya bazarında qiyməti, bura verilişə gəlməmişdən qabaq baxdım, bazar qiyməti 190 milyard dollar qiymətləndirir. Düşünün ki, bir neçə illər bundan öncə heç kimin düşünmədiyi, heç kimin yatırım etmədiyi bir layihə bugünkü gün dünya bazarında 190 milyard dəyərə sahibdir. İndi hansı ki, bugünkü ölkəmizdə də bunun fəaliyyəti davam edir. Bəs Kənan, mən səni neçə illərdir tanıyıram. Sən necə oldu gəldin bu taksi temasına gəldin, girdin? Sən mən uzun illər tanıyırsan, bilirsən ki, mən hər sahədə özümü sınamışam. Günlərin bir günü belə deyək, mən bilirsən ki, başqa bir fəaliyyətim də var. Oradan bir kruplu pul gəldi. Evdə də bir toparladığımız pul var idi. Onu da qoydum üstə. Həmin ərəfələr Amerikadan maşın gətirdi. Priusların vaxtı idi. Priusları salırdılar, taksiyə işlədilər. Bolt və yaxud da Uber, Yango. Mən də fikirləşdim ki, niyə də yox? Yəni, bunu kimsə eləyirsə, mən də eləyə bilərəm. Mən də maşın aldım. İlkin olaraq bir 3 dənə maşından başladıq. Yavaş-yavaş elə ailə daxili, qohum, əqrəbə, tanış-tunuş belə bir dayıldıq ki, maşın çoxalıb. Tanış-tanışı gətirir. Bu işdə də ən önəmli olan məsələ odur ki, insan gərək düz olsun. Düz olanda işində Allah Taala işvə də bərəkət verir. İşində düz olsan, insanlar zamanla görürlər ki, sən işində düzsən, Allah bilmir. Çünki sənlə bərabər etibar qazana bilsən. Bir neçə insanlar var da ki, bu sahə ilə məşğuldular. Sözsüz ki, heç kim sabit qala bilmir də burada. Çünki pul burada gəlir, gələndə onu bölüşdürməlisən. Gələn pulun hamısı sənin deyil. Burada amortisasiya xərcləri də var, burada cərimələr var, şoferin pulu var.
sahibkarsansa öz qazancın var, sənə qoşulan kimsə varsa, orada sənin qazancın da var, onun qazancı da var. Bunların hamısını bölüşdürmək lazımdır. Hər hansı birində əgər bir haramçılığa əl atsan, o iş mütləqdir ki, hansısa bir vaxtda dağılacaq. Belə deyim də, başına yıxılacaq o iş sənin. Başa düşdüm. Sahibkar bugünkü günü bu işdə böyük rolu sahibkar oynayır yoxsa park? Nə mənada? Onu da izahını verim. Yəni sürücünün cəlb edilməsi, işin, sifarişin verilməsində, yəni bu sistemdə üstünlüyü idarə etmə sahibkardadır, yoxsa sadəcə sistem hamısı Uber belə deyək ki, İngiltərədən hər şey idarə olunur. Uber'in sənə ancaq müştəri bazası verir. Sürücü bazası sən özün toparlayırsan. Deyək ki, reklamlar buraxırsan, iş agentliklərindən danışsan, TikTokda, Instagramda reklamlar buraxırsan. Bunu park edir yoxsa sahibkar? Bunu park edir, sahibkar edir. Baxır da, amma ən çox parklar edir bunu. Ki sahibkarlara daha da şərait yaratsın da ki, sahibkarlıq fəaliyyətlərini davam elətdirə bilsinlər. Çünki sahibkarlar təzə girirlər bu işə, anlayışları olmur. Parklar bu sahədə daha təcrübəli olduğu üçün onlar bu yola əl atırlar. Sahibkarlar zamanla bu işdə pişəndən sonra onlar hansısa yollara başlayırlar əl atmağa. Deyək ki, işə düzəltmə agentliyidir, dediyim kimi TikTokdur, Instagramdır və yaxud da sürücünü gətirir, sürücünün qohumu gəlir, sürücünün qonşusu gəlir, yolda tanış olurlar hardasa, deyək ki, bir kofe içəndə, dincələndə, hamı bir-birinə daha yaxşı təkliflərə çağırır da ki, hər sahibkar eyni şərtlərlə işlətmir maşını. Kimisi arendaya verir, kimisi müəyyən bir faizə işlədir, kimisi ondan daha çox faizə işlədir. Kimisi rayona getməyə icazə verir maşına, kimisi vermir. Kimisi var sürücünü alvadır, kimisi var maaşı yuvadır. Yəni bu cür. Ona görə sürücülər özləri də, belə deyim, sahibkarın seçimi olduğu kimi sürücülərin də seçimi var ki, hansısa sahibkarda işləməklə bağlı. Bugünkü günü bizim ölkədə kifayət qədər park sayı varmı? Yəni rəqabətə səbəb olur bunlar? Əlbəttə ki, park sayı da var, rəqabət də var, sahibkar da var, sürücü də var, hər şey var. İşləmək lazımdır sadəcə. Bəs burada kimisi marketinq keçirir, kimisi reklam edir. Və bu reklamların o bəziləri bugünkü dəfələrlə şahidi olmuşuq ki, kimsə hər hansı bir özü bu taksi sahəsinə başlamamışdan öncə, bir sahibkarı tapmamışdan öncə və ya hansı bir parka baş vurmamışdan öncə bir maşın əldə edir artıq. Bu o hansı ki, o yalan vədlər mi deyim, yalan vəd də deməyək də, sadəcə vəd deyilir, reklam edilir, amma eləyə bilmir, əməl edə bilmir. Məsəl üçün biri deyir ki, məsəl üçün gətir maşını ver, mən sənə ayda 2000, 3000 qazanc verəcəm. Hansı ki, bu reallığı əks etdirmir də, yəni. Yəni bu hallar bugünkü günü bazarda çoxdurmu? Əslində reklam olunanda demirlər 2000 verəcəm. Düzdür, biraz daha aşağı məbləğ deyirlər. Deyək ki, 1600-ə qədər, 1700-ə qədər tamaşaçılar ona fikir versələr, görəcəklər ki, demirlər veririk. Deyirlər filan məbləğə qədər veririk. Filan məbləğə qədər, amma bazarın reallığı budur ki, sürücü gecə-gündüz işləyə bilməz ki, sürücünün normal gedişlərin qoyandan sonra sürücü həm özünə vaxt ayıra bilir, həm gedişlərin vaxtına gedir. Söhbət normal sürücüdən gedir. Yəni iş kimi buna baxan adamdan gedir ki, səhər çıxır evindən gedir işə, axşam da qayıdır evinə. Normal gedişlərin gedən insan həftəlik 600 plus summa çıxardır ortalığa. Yəni bu 650 də ola bilər, 690 da ola bilər, 630 da ola bilər. 700-dən yuxarı da ola bilər. Düzdür, bu çoxluq deyil, amma yəni 700-dən yuxarı işləyən sürücülərimiz də var. Şərtlər isə müxtəlifdir. Sahibkardan sahibkara dəyişir. Kimisi faizlə işlədir, kimisi summanı yarı-yarı bölür, yanacaq sürücülük olur, rasxodlar sahibkarlıq olur. Fərqli-fərqli şərtlərlə işlədən sahibkarlar çoxdur. Sürücülər də hansı kimə nə sərf edir, o sahibkara da yönlənirlər. Bəs yaxşı, burada parklarda fərqlilik var da, məsələn, şərtlərində. Bu şərti sahibkar da dəyişir, yoxsa parkın şərtinə uyğun sahibkar fəaliyyət göstərir? Yox, burada əslində şərtləri sahibkar qoyur. Sadəcə təcrübəsiz sahibkar ilkin olaraq işə addım atanda parkla məsləhətləşir ki, hansı şərtlə işlətsəm daha uyğun olar, daha yaxşı olar. Parklar şərtlər ona təklif edir ki, bu şərtlər daha uyğundur sürücüyə də, sahibkara da, qazancın bol olur,
ziyanı bu olur, xeyri bu olur. Parklar bir növ tövsiyə edirlər, yol göstərirlər. Bu işdə təcrübəli olduqları üçün. Bəs yaxşı. Sahibkar və ona etibar edən bir insan deyək də, hansı ki bir kiçik bizneslə məşğul olmaq istəyən, kiçik bir qazanca sahib olmaq istəyən bir maşın sahibi olan bir insan. Bax bu halda maşınım gəldim etibar edim bu sahibkara. Bu onu hansı şərtlərlə allada və ya düzgün olaraq işini tam idarə edib ona qazanca çıxarda bilər və ya ziyana çıxarda bilər. Bu barədə. Bu işdə ən birinci etibardır. İnsan gərək etibar eləsin. Etibar elədiyi insana maşını versin. Bu işdə işlədən adam istəsə sahibkarı aldadar, onu belə deyək, qoyduğu mayanı batırar. Elə işlədən də sahibkar ola bilər ki, sənin malının üstə mal gətirər. Malı öz malı kimi qoruyar. Burada aldatma o cür ola bilər ki, hər şey sistemdə görsənir. Sürücü hara gedir, nağd gedir, kart gedir, həftəlik nə qədər summa çıxır ortalığa, bu şərt hansı şərtlə işləyir. Orada yəni aldatmaq mümkün deyil summada. Orada aldada bilər ancaq maşın yiyəsini, deyək ki, maşının amortizasiya xərclərində. Məsələ, bu bizim də rastımıza çıxır. Bəzi ustalara yönəlirsən, tutaq ki də dəmirçi. Bu işi görür 100 manata. Sən sahibkara yazsan olaraq rasxod 150 manat, 120 manat. Maliyyər gördürürsən 100 manat, yazsan 130 manat. Zapçasda alırsan 200 manat, yazsan 220 manat. Yəni bu sahədə aldada bilər ancaq. Bu da elə bir sahədir ki, sən orada 20 manat, 30 manat, maşını sənə həvalə edən insan o 10 manat, 20 manat, 30 manatın dalına düşmür. Getmir. Sən onu aldada bilirsən bu sahədə. Misal üçün, yağı dəyişirəm 50 manata, sahibkara deyirsən 80 manata. Sahibkar ola bilər deyək ki, bizim yanımızda 70 manata dəyişirlər. Yəni onu aldatmaq istəyən adam yenə də aldada bilir də. Ki deyir, mən keyfiyyətli yağ tökürəm. Sabah bax motor vursa mənlik deyir. Sənin öhdəndə daxı bu maşın. Sən işlətsən bunu. Sahibkar qorxur. Sahibkar o 20-30 manatın dalınca düşmür, deyirsən Allah, qoy işlətsin, mən ziyana düşməyim. Sahibkar da dedikdə o başa düşülür ki, sahibkar var, öz şəxsi maşınları var. Onu özü idarə edir. Parkın nəzdinə qoşulur, onu özü idarə edir. Sahibkar da var ki, başqa sahə ilə məşğuldur. Sadəcə pul qoyur bu sahəyə. Maşın alır, sənə etibar eləyir və bu sahəyə qatışmır. Qıraqdan durur, açot-çotun eləyir, ya pulun götürür, ya misal üçün nəsə ziyan olur, onu örgənir. Yəni, az öncə danışdığım sahibkar, yəni maşın sahiblərini nəzərdə tutmuşuq da. Maşın sahibləri nəzərdə tutulur. Tamam. Sahibkar iki növdür. Var maşını özü işlədən sahibkar, var alıb maşını parka verən sahibkar. Aydındır. Hansı ki, onun öz işi, ayrıca qıraqda məşğul olmağa vaxtı yoxdur. Sadəcə yatırım eləməyə yer axtarır. Bugünkü gün aktual mövzulardan biri taksi sahəsidir. Hamı onu maraqlanır ki, taksidə qazanc varmı? Alır ya özü işlədir, ya alır kiməsə etibar edir, o onun əvəzində işlədir. Hə, başa düşdüm. Sadəcə bizim yaxınlarımızdan tanıdığımız bildiğimiz insanlar var ki, bir çox parklara müraciət ediblər. Hansı ki, onlara da ilkin şərtlər çox yaxşı təklif olunub, yaxşı cəlbedici olub, cazibədar təkliflərlə xeyirlər, qazanclar göstərilib, deyilib. Amma siz dediyiniz kimi sistem var, aldadılmır. Göstərilir hər şey şəffaf şəkildə. Amma telefon zəng edirsən, telefona cavab verilmir. Gəlirsən qapılarına, ofis bağlıdır həmən günü. Yəni bu halda bəs bunlarla necə mübarizə aparılır? Yəni bu parklara etibarı necə bir insan, bəs mən sahibkaram, məsələn maşınım var, mən necə bilim ki, bəs buna etibar edeyim, eləməyim? Və deyirik, məsələn əsas məsələ etibardır. Əgər etibarı eləmək üçün mən hansı kriteriyanı götürməliyəm ki, onlarla bir ünsiyyət yaradım, onları necə araşdırım mən? Etibar eləmək üçün bir kriteriya nə deyim ola bilmir. Ancaq insana tanıdığı, bildiyi adama verə bilər. İnsana tanıdığı, bildiyi adam da yoxdursa, yəni bugünkü gün elə şeylər eşidirik ki, çoxdandan bu sahə ilə məşğul olan insanlardan. Yəni deyə bilmirəm ki, hansısa bir deyək ki, göstərici var. Ona baxıb nəticə çıxartmaq olar ki, bu insan düzdür yoxsa yox. Deyim ki, sən bundan qabaqki fəaliyyətinə baxasan, bundan qabaq yəni hardan tapasan bundan işləyən adamları və yaxud da ki, belə deyim də mənim indi ağlıma gələn, mən olsam necə eləyərdim? Həmin adamın məşğul olduğu sahibkarla danışmaq.
ki neçə vaxtı bu insanla işləyirsən. Yəni Səndən başqa necə maşın işləyir? verənlərlə yəni də. Ya da evet. başqa maşın verən, gəlmisən maşın verməyə, tutaq ki də filan kəsə versən maşını. X adlı şəxsə. X adlı şəxs sahibkarın varmı sənin? Məşğul olsanmı? Neçə vaxtı məşğulsan? Kimdir? Danışdıra bilərsənmi bizi? Belə oturub həmin insanlarla danışıb baxmaq olar ki, gedişat nətərdir? Və yaxud da bir neçə parkları gəzib öyrənmək olar ki, kim hansı şərtlə işlədir, necə işlədir. Ən yaxşı variant düşünürəm ki, belə indi ağlıma gələndə ki, ancaq və ancaq adamın sahibkarı ilə danışmaq. Yəni kim Yəni maşın verib işləyirsə, maşın onun verib nəticə neçə vaxt verir. işləyirsən bundan, hansı şərtlə işləyirsən, dediyini əməl eləyirmi? Çünki hamı reklam eləyir. Bugünkü gün TikTok atsan, Instagram atsan reklam var. Amma reallıq tutaq ki 1600-ə, 1700-ə qədər deyirlər qazanc var. Nəticə heç kəs özünə pis deməz. Hə də yəni pis deməz. Ancaq onu sən özün bu formada dediyim kimi araşdırıb tapa bilərsən ki, dediyi qədər varmı, yoxmu? Yəni bugünkü gün 1600, 1700, 2000 manat reklam eləyirlər, amma o deyil də. Bazarın qazancı bugünkü gün normal işləyən sürücü həftəlik 650-700 ortalığa pul çıxarda bilər. Bunu da sən sürücü ilə böləndə ki, sürücü hansı ki ondan yanacağın vurur, sən özünə düşəndən maşın rəsxodlarını ödəyirsən. İndi həftəlik də hesabla da gör necə pul ola bilər o dediyin. Orada reklamda izləyicilərin nəzər yetirəcəyi əsas yer qeyd elədiyim kimi. Ancaq orada deyilir, filan rəqəmə qədər. Qədəri deyirlər, amma səhərsi gün o qədərə çıxmayanda deyir, mən onu söz verməmişdim ki, o qədər demişdim. O qədər yoxdur indi. Yəni bu bizi qədər var. 2000 qədərdir deyə bilər, 3000 qədərdir deyə yoxdur bilər. elə bir qədər. Bugünkü gün bu bizi qədər var. Aydındır. Bəs növbəti bir sualımız şoferlərlə və sürücülərlə bağlıdır. Bəs sürücüləri təyin etməkdə bilirik ki, bugünkü gün dövlət sürücüləri sertifikatlaşdırır. Bu bizim üçün insanlar üçün daha yaxşıdır. Çünki Prius dövründə hamı deyirdi ki, narkoman da oturub burada. Hə, yoldan keçən də gəlib oturub, maşını birinci dəfədə prava alıb, sıraca oturub Priusa qazanc eləyəcəm, şoferlik eləyəcəm, sürücü eləyəcəm, evimə çörək aparacam deyənə insanlar çox idi. Yəni insanlar da müştəri olaraq əyləşən şeyə və bundan narazı idilər. Amma bugünkü gün bu sertifikatlaşdırılmış sürücülər çıxdığına görə düşünürəm ki, bu problem biraz da olsa həllini tapmışdı. Yəni siz bugünkü günü bunlardan sonra rahatlıqla sürücü tapa bilirsinizmi yoxsa yox? Əslində belə deyim, Priusların vaxtında mən günahı sürücülərdə görmürdüm. Həmin vaxtı qiymət olaraq deyək ki, Priusun bazar dəyəri 10.000, 12.000 idisə, hər adam hardasa gəlib bu işə qoşula bilirdi. Maşın alıb bu belə deyim, bizneslə məşğul ola bilirdi. Bu biraz daha əlçatan idi, sahibkarlıq fəaliyyəti göstərmək, bu belə deyim, bizneslə məşğul olmaq. Yəni sənin qapıva, sən hansısa bir işlə məşğulsansa, sənin qapıva hər cür insan gələ bilər. Sən tutaq ki, taksi sahəsinə məşğulsansa, o demək deyil ki, sənə sırf ağıllı başlı insan gələcək. Ora narkomanı da gəlir, ağlı başında olmayan da gəlir. Nə bilim, hesab kitabını bilməyən insan da gəlir. Orada günahkarlar düşünürəm ki, sahibkarlardaydı. Yəni şoferi işə götürən. Sürücünü işə götürəndə. Çünki əlində həmin o vəd vermiş insanlar ki var idi. Sahibkara vəd verib bunu qazandıracam. Sürücü reklamı eləyir. Sürücü də hər yerindən duran TikToka baxıb durub gəlirdi. Bu da elə ona maşını verirdi, o çıxıb gedirdi. Bugünkü gün amma sürücü fəaliyyəti göstərməkdən ötürü sən məktəbə yazılmalısan, sertifikat almalısan, imtahandan keçməlisən, narkologidən testdən keçməlisən. Hər yerindən duran bunu eləyə bilmir. Sən müəyyən bir mərhələ keçməlisən onun üçün, zaman harcamalısan bunun üçün ki, mən taksi sahəsinə gedirəm. Bu sahəyə atınıram, bu işlə məşğul olacam. Yenə sertifikatlı insanlar da var ki, gəlir, o deməkdir ki, sertifikatı varsa onu götürməz. Olur ki, sözünü tutmur, olur ki, onun iş rejimi ilə sənin iş rejimin bir-birinə üst-üstə düşmür. Olur ki, onun da öz tələbləri olur, özünə uyğun. Mən gecə işləyəcəm, mən filan vaxt işləyəcəm. Olur ki, razılaşa bilmirsiniz. Amma normal şərtlərlə kim gəlirsə, hamı ilə razılaşmaq olur. O normal, sən normalsansa iş gedir. O normal, sən normalsansa iş gedir. Çünki indi hər kəsin ailəsi var, həyatında problemlər olur. Hamı bir-birini başa düşəndə normal olur. Yəni iş gedir. Bir sahibkar bu işə bugünkü gün başlamaq üçün sənin tövsiyə edəcəyin bir minik avtomobil varmı? Onunla bu iş daha uyğun olar, onun üçün uğurlu olar deyə.
Ölkənin qoyduğu qaydalara görə standartlar budur ki, istehsal tarixi 8 ildən artıq olmamalıdır. Rəngi ağ və ya qırmızı olmalıdır. İstənilən hər hansı bir maşın bu şərtlər əsasında taksiyə yararlıdır. Aynadan gedib qeydiyyatdan keçib, buraxılış kartı alıb taksi fəaliyyəti göstərə bilər o maşın. Mənim tövsiyə eləyəcəyim maşın bugünkü gün, hansı ki sürücülərin də sevilməsi BYD markasıdır və yaxud da Changan markasıdır ki, həm komfortdur, həm inamarkadır, həm də rahatdır da sürücü üçün işləmək. Həm sürücüyə rahatdır, həm müştəriyə rahatdır. Yəni artıq bir ildən çoxdur ki, bu ölkədə bu dediyiniz markalar mövcuddur da. Yəni bu sınaq dönəmi deyək ki, bir ildə özünü göstəribmi bu maşınlar? Yəni hamı deyir ki, bir ay işləyəcək, maşın qoyacaq, nə bilim, nə. Yəni bu şeylər sizin artıq bir ildən çox fəaliyyət göstərsə, bu maşınlar əvəzin altına keçibsə, yəni dözümlüdürmü, işləyirmi? İşləyir, niyə də işləməsin ki? Təzə-təzə bu maşınlar bazara girəndə insanlarda sual yaranır ki, 2 tay maşınıdır, dözümlü olmayacaq və yaxud da zapçası tapılmayacaq. İndi sözsüz ki, maşın bazara təzə giribsə, zapçasız ondan sonra girməlidir də. Zamanla bazar formalaşıb. Bugünkü gün BYD-nin hansı zapçasını istəsən, hansı aksesuarını istəsən artıq bazarda mövcuddur. Bazarda mövcudluğu çox olduğu üçün də rəqabət də var. Qiymətlərdə də enmələr var. Və maşınlarda da 100 min gedənlər də var ki, hələ heç bir problem çıxartmayıb. Maşın da var ki, gəldiyi gündən defektli çıxıb. Zavodskoy defektlə çıxıb. Misal üçün, məndə bir maşın olub ki, bir neçə ay işlədi, maşının korobkası dağıldı. Ustaya apardı, açdı, qoydu, zavodskoy defektlə gəlib maşın. Eləsi olur motorunda problem çıxır, zavodskoy defekt. Eləsi olur bateriyasında problem çıxır. İndi mənim bu cür danışmağım izləyiciləri qorxutmasın. Bu indi mində bir, 100% çıxan bir şeylərdir. Amma bu da mümkündür də. Yəni olur belə şeylərdə. Amma bu o demək deyil ki, BYD markası zəif markadır və yaxud da ki, taksiyə dözümlü deyil. Kifayət qədər dözümlüdür, kifayət qədər sürücülər tərəfindən də, müştərilər tərəfindən də sevilən maşındır. Tamam. Belə deyək, sahibkarlıq üçün, sahibkar maşın alıb bu işə qoymaq üçün qazanc varmı, yoxmu? Sözsüz ki, bir iş varsa, orada qazanc var. Qazanc olmasa o iş, belə deyək, öz işığını saçmaz. Bugünkü gündə bizim ölkədə taksi sahəsindən hamı danışır, hamının maraq göstərdiyi sahədir. Taksi sahəsində qazanc var, amma nəyə nisbətən deyirsiniz? Taksi sahəsində qazanc var, sahibkar üçün də, sürücü üçün də, hamı üçün əlverişlidir. Kifayət qədər bugünkü gün ölkədə normal özünü dolandıracaq dərəcədə qazana bilərsən. Sahibkar üçün bir maşından, belə deyim, o müqayisəni sahibkar özü eləsin ki, bu maşını alıb bazara salmağa dəyər, yoxsa o yatırımı başqa yerə yönləndirsin. Bir maşının ortalama qazancı 800, 1000, 1100 bu civarda dəyişir. Çünki sən işlədən şəxsdən danışıram ki, elə bir qayda qoymalısan ki, burada sürücü də pul qazansın. Yəni sürücü də sənin qədər, sahibkar qədər pul qazansın. Çünki sən pulunu qoysansa, sürücü də canın qoyur. Yəni sən sürücüdən çox qazanasan yox. Sən ortaq qazancdan sürücü benzinin vurursa, sən də maşın rasxodlarını ödəyirsən. Sən pulunu qoysansa, sürücü də canın qoyur bu yol. Yəni əlbir olub normal şəkildə işləmək lazımdır. Burada da ortalama qazanc 800, 1000, belə deyək də 1200, 1100 arası dəyişir. Burada sözsüz ki, bunun ziyanlı tərəfləri də olur. Sürücünün xəstələnməsi var, hadisənin olması var ki, maşın vurulur, maşını vururlar. Hansısa sahibkar əgər bu sahədən qorxursa ki, maşını vururlar, hamıya maraqlı olan ki, sürücü maşını vurub getdi, nə olur? Biz özümüz tərəfindən sürücüyə maşın verəndə müqavilə əsasında veririk, video çəkiş əsasında veririk ki, sabahlarım hansısa bir xoşa gəlməz hallar olduqda hüquq mühafizə orqanlarına müraciət edirsən, məhkəməyə müraciət edirsən, lazımi tədbirlərdə görülür. Sən qanuni şəkildə işi görəndə, sübuta yetirəndə ki, bu insan həqiqətən səninlə mühakimə ziyan vurub,
Yəni məhkəmə onun haqqında lazımi tədbirləri görür və sürücünün qaçacaq bir yeri olmur. Yəni sahibkar bundan narahat olmasın. Yox, əgər ki məhkəmənin uzun çəkmə prosesi səni narahat eləyirsə, maşını kasko sığorta da eləyə bilərsən. Kasko sığortanın ortalama qiyməti BYD markası üçün 1100-1200 təxmini, yoxsa 1250 mi bu civarda olmalıdır. Kasko sığorta ilə sürücü də maşını vurub qaçanda da o şeydən narahatçılıq yaşama. Sonra ki sürücü ilə aranda olan mübahisəli alıbı məhkəməyə daşıyıb orada mübahisəli hala çevirə bilərsən. Belə deyildi. Bu maşını alıb sizə təhvil verən şəxs sürücü ilə münasibətdə kontaktda olur, belə deyək. Maşını bizə alıb verən sürücü ilə kontaktda olmur. Tamam. Kim ki sürücü ilə kontaktda olmaq istəyirsə, o sahibkarlıq fəaliyyəti göstərmək istəyir. Mən də öz təcrübəmdən o insana köməklik göstərib, ona dəstək göstərirəm ki, o da məşğul olsun bu işlə. Amma adətən maşını alıb sənə etibar edirlər ki, sən məşğul olasan, yekunu gözləyirlər, görək nə nəticə verəcəksən. Reklamlarda kim ki deyir 1700, 1800, 1600 qədər belə deyirlər. Postu dinləyicinin qulağına o summa elə bilir ki, onu verəcəklər. Elə bir summa yoxdur. 1600-ə qədər deyilir, amma 1600-ə qədər summa çıxmır axı ortalığa ki, sən onu sahibkara verəsən. Ortalama dediyim kimi 800, 1000, 1100 bu ortada qiymət olur. Sən də dediyin tərzdə maşını işlədirsənsə, onsuz da o summa ortalığa çıxır. Amma o sürücünün, yenə deyirəm, xəstələnməsi var, maşının hadisə törətməyi var. Deyək ki, hadisənin qeydə alınması üçün vaxt gedir, sığortada biraz vaxt gedir, maşının təmiri üçün biraz vaxt gedir. Bunlar hamısı vaxt tələb etdiyi kimi sən qazancından olsan bu ərəfədə. Sürücü də, sən də, ikiniz də. Qazancınızdan olduğunuz üçün sən bu ay 800, 1000, 1100 qazanmayasan, qazanarsan məsələn 700, qazanarsan 600, qazanarsan 500. Amma qazanarsan da, yəni nəticədə yenə qazanarsan. İndi izləyicilər baxsın ki, məsələn maraqlıdırsa, özləri götür qoy eləsinlər ki, bunu eləmək olar, yoxsa daha başqa işə yatırım eləsinlər. Mən bir dənə söz deyim. Şəxsən neçə illərdir sahibkarlıq, biznes fəaliyyətlərindən dərindən maraqlanırım. Biz təkcə bu sahə yox, bir çox sahəni. Düşünürəm ki, bugünkü günü 20-25 minlik bir yatırıma bu qədər qazanc bugünkü günü. Həmçinin də sən heç bir iş görmədən sizin kimi bir sahibkara maşın təhvil verdikdən sonra bu qazancı götürmək, lap 500 manat da olsa normal qazanc bir hesab etmək olar. Mən düşünürəm ki, heç bir fəaliyyət göstərmirsən, heç nə əziyyət çəkirsən, nə sürücü ilə danışsan, nə belə də əsəblərini korluyursan, heç nə də sən oturmuşsan evində, sənin üçün bir fəaliyyət göstərirlər, ay sonunda sən qazancı verirsən. Mən düşünürəm ki, bugünkü bu bizim ölkənin kifayət qədər normal bir məbləğdir. İndi belə danışsız izləyicilərə maraqlı olacaq ki, bəs yaxşı, sənin marağın nədir burada? Maşın yiyəsi bunu qazandı, bəs sən nə qazanırsan burada? Əsas hamıya maraqlı olan belə deyim, buna deyilir dispetçer xidməti. Dispetçer xidməti kimisi 4%-ə baxır, yəni qazancın 4%-nə, qazancın 4%-nə yiyələnir. Kimisi dövriyyənin 4%-nə yiyələnir, kimisi 6%-ə yiyələnir. Mən sahibkarın arazida olan sahibkarın aranda olan, tutaq ki, həftəlik yekun summanı çıxardır, 6%-ni götürür. Ya yekun qazancdan, ya obşu qazancdan. Hərənin yəni bir şərtlə işlədir də, necə ki, sürücü ilə fərqli-fərqli şərtlərlə işləyirsən, necə də sahibkarla da fərqli-fərqli şərtlərlə işləyirlər. Mən həftəsi məsələn 50 manatdan baxdırıram maşınlara. Bugünkü gün baxanda mənim maşınlara nəzarətim o birislərə nisbətdə bahadır. Çünki 4%-ə vuranda onun qazancını həftəlik çıxır belə deyək də 130 manat, 150 manat, 140 manat pul. Məndə çıxır 200 manat pul. Mən amma necə işlətdiyimi bilirəm. Mən hansı sahələrdə sahibkara aldatmaq olmaz bilirəm deyə, o sahələrdə özümə əminəm deyə, qazanc yeri qoymuram deyə. Ona görə o sahibkarın qulağına xoş gələn o müəyyən bir faizləri qoymuram. Mən tələbimi qoyuram ki, məndə budur. İstəməyən başqa yerə yəni müraciət eləyə bilər. Belə də mən özüm kimi göstərmirəm də, bax kimi fəaliyyət göstərmirəm. Mənə gələn hamısı tanıdığım, bildiyim adamlardır. Yəni öz şəxsi maşınımı necə işlədirəmsə, mənə gələn yaxınların da maşını mən o formada işlədirəm. Tutaq ki, mən hər bir maşında məsəl üçün deyirəm, sahibkara alladaram 50 manat yağda, sahibkara alladaram vergi söhbətlərində, sahibkara alladaram zapças söhbətlərində,
Sürücü ilə əlbir olaram, Levi işlədərəm, müəyyən bir vaxt Levidən pul götürərəm. Mən bu şeylərə özümə arxeyin olduğum üçün ki, mən eləmirəm. Ona görə mən tələbimi qoyuram. Elə tələb qoyuram ki, yəni o qəşəng tələbdir. Yəni mən bir növ sənə qazandıran tərəf kimi baxıram. Yəni mən sənə ehtiyaclı deyiləm ki, gəl səni qazandırım. Sən doğru düzgün insan axtarsan, mən sənə öcə tələbimi qoyuram ki, bu qiymət eləyirəm. Yekunda mən deyə bilərəm ki, sizin buradakı o dediyiniz nisbətən ümumi bazardakı insanlardan baha qiyməti olsa da yekunda amma qazandırır sahibkara. Çünki nə sizin ən azından bu sahibkara aldatma ehtimalı olan belə deyək ki, yönlərdən çəkindiyinizə görə, ən azından birinci Allah qorxusuna görə, ikincisi də ki, bizim insanın haqqı var üzərimizdə. Əgər biz anlaşmamız varsa, siz o haqqı yerinə yetirsiniz, mən düşünmürəm ki, bu onun baha baxışı gəlmir, daha doğrusu o qazanca çıxmış yenə də olur. Məni tanıyan hamı bilir ki, mən bu günə qədər reklam eləməmişəm. Ki, gəlin taksi fəaliyyəti göstərin, maşın alın, maşın verin. Sürücü haqqında işçilər reklam eləyirlər, sürücüləri cəlb eləyirlər, işlə təmin eləyirik. O başqa, amma sahibkar cəlb eləməmişəm. İndi ilk dəfədir çağırmısınız verilişə, gəlmişəm, bu mövzu açılıb danışırıq. Mənə müraciət edən sahibkarlara mən ilk öncə tövsiyə eləyirəm ki, misal üçün, bugünkü gün BYD-nin bazar qiyməti 23 mindir. Yəni 23 minə sənin adına keçidib maşını verirlər sənə. Sığortalı zatdır, 23 minə sənin üstündə oturur. Sən 23 minə öz işin var, öz işin, gücün, biznesin, nəyinsə varsa, bildiyin varsa, öz sahəvə qoy onu. Hətta deyək ki, bu sahədə 800 min manat qazansan, öz sahəndə 700-600 qazanarsansa, ged öz sahəvə qoy. Yəni öz əlin, öz başın olsun da, pulun, mayan öz gözünün qabağında olsun. Yox, sən hansısa bir işlə məşğulsan, evdə müəyyən bir vaxt evin ailə üzvləri pul yığmısınız, bu pulu müqabilində neyniyəsiz bilmirsinizsə, onda tövsiyə eləyirəm ki, gəlin qoyun. Bu işin qazancı var. Qazancı olduğu kimi bunun mənfi tərəfləri də var. Mənfi tərəfləri isə sığortalamaq tərəfləri də var. Yəni ona görə seçim qoyuram ki, özümə necə sahibkara da elə. Sahibkara dediyim hamısı mənim yaxınlarımdır. Yəni yenə deyirəm, mən reklam eləmirəm deyə mənə qıraq adam gəlmir. Mən ancaq öz tanıdığım, bildiyim insanlar yaxınlaşır, maraqlanır. Hə, bunda qazanc varmı? İzah edirəm, qazanc budur. Məşğul olmaq səncə kömək eləyim, məşğul ol. Yəni heç kim mənim cibimə girmir də. Bazardır, dövlət qoyur, buraxılış verir. Gəl sən də maşın al, sən də məşğul ol. Yəni hər taksi maşın alıb taksiyə salan bu sahədə məşğul ola bilmir. Bu işi davam elətdirə bilmir. Burada biraz sürücülərlə individual danışmağı da bacarmalısan. Çünki hər sürücü ilə eyni şərtlə işləyə bilmirsən. Eyni qayda ilə işləyə bilmirsən. Sürücü var, onun problemi olur, sürücü var, xəstələnir. Sürücü var, onu başa düşməlisən. Sürücü var, cibindən ona pul verirsən, müəyyən bir sıxıntısını aradan qaldırıb ondan hissə-hissə pulunu alsan həftə bə həftə. Yəni müəyyən bir şərtlə hamını işlətmək olmaz. Hamı ilə individual məşğul olmaq lazımdır. Yəni bu sahibkar tərəfin bildiyi, məsələn indi deyirsiniz sürücülər tərəfi var. Sürücülər individual danışır, sürücünün xəstələndiyi vaxt var, sürücünün işə çıxmadığı vaxt var, rayona getməli olduğu hansı bir problemi var, xeyir işi var, şər işi var. Yəni bu problemlərlə üzləşirsiniz də belə deyək. Yəni bəs yaxşı, sürücülərin marağı nədir? Sürücülərin qazanc tərəfi nədir? Sürücülərin siz necə əlinizdə saxlayırsınız? Məsələn, dediyim maraq olmadı, uyğunlaşa bilmədi, şərtləşə bilmədi, çıxdı getdi. Yəni başqası daha yaxşı şərt verdi, çıxdı getdi. Yəni siz bunu necə tənzimləyirsiniz? Ən birinci onu demək istəyirəm ki, mən özümdən daha yaxşı şərtlə işləyən adam tanımıram. Yəni onda sürücülərə daha çox fikirləşirsiniz o zaman. Hə, varsa elə bir adam, elə bir şərt mənə desinlər, mən də o şərtlə işlədim. Çünki mən özüm vaxtı ikən sürücü işləmişəm. Yəni bunun çətin tərəflərini bilirsiniz. Hə, sürücünün çətin tərəflərini bilirəm. İndi mən ilk dəfədir bunu deyirəm belə də kütləvi şəkildə. Məni tanıyan, yəni işləyən, mənlə işləyənlər yəni bunu bilmirlər. Bəziləri düşünür ki, bəlkə atası gətirib buna pul verib ki, gələ bu işdən məşğul ol, amma elə deyil də. Mənim özüm də sürücü işləmişəm vaxtı ikən. Bugünkü gün sürücü başa düşmək, ona empati göstərmək lazımdır. Səbəblərdən məsələ biri, insan yorğun ola bilər, onu başa düşmək lazımdır. Sən ümumi həftəlik qazancı ona ki, get bunu işlə, bunu elə. Xəstələnirsə başa düşürsən ki, xəstələnib insan, neynəmək olar buna? Tutaq ki, insandır, cərimə eləyir, istər-istəməz onun bugünkü gün ruh yüksəkliyi ilə çıxıb işlədiyi iş, ona 20 manat dayanma durma cəriməsi gələndə o bütün ruhdan düşür.
bütün ruhdan düşürük, ona biraz əhval-ruhiyyə vermək lazımdır da. Yəni narahat olmadan işdə. Yəni motivasiya Yaxşı versən olacaq, də. motivasiya ver. Yaxşı da bu həftə tutmarıq, gələn həftə tutarıq. Nə bilim, yaxşı yarısı mənim boynumadır. Bunu bütün sürücülərə də eləmirsən. Sürücü var ki, onun cəriməsinin hamısını ödəyirsən. Yəni hamısı deyəndə 1000 manat cərimə ödəmirsən. O da deyək ki, bir 36 manat cəriməyə düşübsə, yəni sən sahibkar olaraq, heç bəzən olur ki, mən onu sahibkardan da almıram. Öz cibimdən verirəm onu. Yəni 36 manat onu cibindən verib, ona bir dənə enerji versən ki, o sənə daha da yaxşı işləyir. Sən belə deyim, sən sahibkarın yanında uzaq olsan ki, bu həftəliyin daha yaxşı çıxır. Buradan buna bir 18 manat cəriməsini ödəməklə buradan elə bil bunun daha doğru yüksəkliyi verib, həftəlik qazancını daha da artırıb, ayın nəticəsində sən sahibkarın yanında uzaq olsan. Yoxsa buna tutaq ki, motivasiya düşüb də bu insan ruhdan düşüb. Buna da motivasiya vermə. Bu insan bir şey ki, az bir qazanc müqabilində səhər evindən çıxıb, indi az bir qazanc deyil, bəziləri də baxıb deyəcək ki, mən o qədər maaş almıram. Amma yəni bu işin çətinliyi də odur ki, sərnişinlər də sürücülərimizi başa düşməlidir. Sərnişin məsələsinə sonra baxarıq. Sərnişin məsələsinə baxacağıq, amma mövzunu gətirir. Haradan Yəni, gedək sonra? sürücüdəyik hələ. Sürücünü başa düşək. Sonra da sürücü ilə fərdi şəkildə işləmək lazımdır. Onun şəxsinə görə davranmaq lazımdır. Belə, yəni nə deyim? Bir də siz ortalıqda balans yaradırsınız. Həm sahibkar, həm sürücü arasında bir balansı formalaşdıra Amma bilirsiniz. sahibkarla sürücü hansı ki bir-birini tanımırlar. Sən sadəcə orta görün. Sürücü səni tanıyır, sahibkar da səni tanıyır. Yəni, Sən elə eləməlisən, izə deyirək, nə şiş yansın, nə kebabı da. yəni çox sahibkarla burada həmişə deyir ki, biz sürücülərlə danışsaq, əsəbimiz korlanacaq, biz bilmirik, gecən yata biləcəyik, yata bilməyəcəyik. Yəni bu şeyləri fikirləşin. Yəni sizdə biz necə burada mən ən çox düşünürəm ki, sürücü ilə sözsüz ki, bəzi sürücülər olur ki, insan yəni dəhşət də, nə deyəsən bilmirsən o sürücü haqqında da, yəni deyə bilmirəm nəsə o sürücü haqqında. O sürücü ilə danışmaqdan ötürü ən birində o sürücünü başa düşmək lazımdır ki, onunla danışa biləsən. Sən tutaq ki, heç vaxt taksi sürməmisənsə, sən o taksi şoferini necə başa düşə bilərsən? empati quranmırsan. Yəni quranmırsan da, sən ondan başqa şey tələb edirsən, sahibkar tərəfindən tələb edirsən. O isə sənin nə tələb elədiyini başa düşmür. Yəni hər sürücü səni başa düşmür, hər sahibkar sürücünü başa düşmür. Tutaq ki, sürücülər arasında var ki, sahibkarı başa düşür ki, düz deyir də kişi, bunu eləmək lazımdır. Sürücü də var ki, baxsan ki, ancaq öz tərəfindən fikirləşir. İndi mən sürücü vaxtıkən işlədiyim üçün bilirəm də ki, o sürücü öz tərəfindən fikirləşir. O baxır ki, sahibkarsan da qazanırsan. Ver də. Və yaxud da bu həftədə qazanma da. Başa düşdüm, yəni bu cür də düşünənlər olur da. Amma bu sertifikatlaşma olandan sonra sürücü belə deyim, kontingenti formalaşıb. Elə bir belə deyək də bir növ. Əvvəl sürücünü sahibkarın ixtiyarına buraxırdılarsa ki, götürməyi, ki sən özün bax götür qoy elə. Sahibkar götür qoy eləyənmədi. Aləm dəydi bir-birinə. Burada priusların bir günahı yox idi ki. Burada sürücü idi, maşını idarə eləyən. Sahibkar idi, onu işə götürən. İndi düz elə vaxt olur ki, adam bilmir qarşındakı necə insan çıxacaq. Normal insan gəlir, amma anormal çıxır. Amma əksər vaxt görürsən ki, bəzi sahibkarlar maşınları boşda qalmasın deyə göz yumub maşınları verirdilər. Dövlət də görür ki, bu sürücünü təkmilləşdirmək lazımdır. Özü qaydalar qoyur ki, gəl oxu, narkolojini keç, onu elə, bunu elə, şərtlər qoyur ki, sürücülər formalaşıb. Sürücülər nisbətən daha yaxşıdırlar əvvəlkinə baxanda. Sahibkarlar da əvvəlkinə baxanda daha yaxşıdırlar. Çünki sən əvvəl 10 minə maşın alıb girirdinsə sahibkar olurdun, taksin fəaliyyətinə məşğul olurdunsa, bugünkü gün sən 20 minə maşın almalı olsan. Və o dönəmdə də sürücü, sahibkar, balans yox idi deyə hadisələr də çox olurdu, ziyan çəkənlər də çox oldu. Yəni buna görə ki, bazardan bir neçə adamlar çıxdı bu sferadan ki, yox, o nə sferadır, batırdım, ziyan elədim. Belə. Belə deyim də sizə. Sürücünün qazancı nə qədərdir? Məsələn, necə hesablayırsınız? Bayaq sahibkar haqqında qazanc barəsində dediniz. Düzdür, 50-50 fikirləşirsiniz və yəni ən azından sahibkar qədər sürücü də qazanmalıdır. Yəni bir ifadə işlətdiniz. Yəni burada hansı bir özəlliyi varmı məsəl üçün? Mənim fikrimə görə, yəni mənim iş prinsiplərimə görə sürücü də sahibkar qədər qazanmalıdır. Çünki sürücü gün ərzində çox sərnişinlə təmasda olur.
çox probkada qalır, çox sıxlıqla məşğul olur. Bugün şəhərdə hər yanda kameralar, müştərinin tələbi, müştəri də sözsüz ki, eləsi olur, bilmir, eləsi olur, qərəzli olur. Məsələn, burada saxla, burada düşəcəm. Müştəri deyir. Konumu burada vurmuşam. Sürücü saxlayır 80 manat 2 bal. Yəni sürücü neynəsin? Müştərinin saxlamasını müştəri şikayət bildirir ki, sürücü yaxşı sürücü deyil idi. Artıq bunun reytinqi düşür. Buradan saxlayır, oradan kamera çəkir bunu. 80 manat 2 bal bu ruhdan düşür. Ona görə düşünürəm ki, sürücü də sahibkar qədər qazanmalıdır. Hətta mən deyirəm sahibkardan mənim şərtlərimlə, yəni hesablasaq, indi o şərtləri kamera arxası hesablayarıq. Ya da indi yəqin ki, bu videolar mənim sürücülərimin də qabağına çıxar. Hesablayanda sürücülər sahibkardan çox pul qazanır. Yəni məndə olan sürücülər işləyən sürücüdən gedir söhbət. Sahibkardan çox pul qazanır. Mən düşünürəm ki, ədalətlidir bəlkə də. Hə. Çünki çox əziyyət çəkirlər. Hə, sürücülərin əziyyəti çoxdur. Sürücülərin əziyyəti çoxdur və buradan da sərnişinlərimizə də deyərəm ki, sürücülərimizi biraz başa düşək. Mən deyərdim ki, sərnişin mövzusunu bu belə deyil, sahibkar mövzusunu da açdı, sürücü mövzusunu açdı. Bir önəmli məqam da burada taksilərlə bağlı sərnişinlərdir. Yaxşı, bu sərnişinlər bizim ölkədə necədir? Maariflidirlər, maarifli deyillər, tələblidirlər, tələbli deyillər. Yəni necə baxırlar? Yəni belə deyək ki, mən bilirəm ki, məsələn elə insan var ki, başa düşür sürücünü, anlayışlı müştəri kimi əyləşir. Eləsi var yuxarıdan aşağı baxır. Yəni belə bir hallar, yəni nə düşünürsüz? Bu fikir ən azından birinci fikrinizi deyin. Sözsüz ki, yəni sürücüyə yuxarıdan aşağı baxmaq insani keyfiyyət olaraq heç yaxşı xüsusiyyət deyil. Çünki varmı? Var. Çünki hər insan bir peşə ilə məşğuldur. Hər insan bir cür ailəsinə belə deyim, çörək aparır. İndi qiymətlər yazır tutaq ki, 3.50, 5.50, 10.50 fərq eləmir də qiymətdən. Sən hansı məsafəni gedirsən, hansı qiymətə gedirsən. Sözsüz ki, müştəri tərəfindən müştəri haqqlıdır o cəhətdən ki, sən ona xidmət eləməyə gəlmisən. Bu səni tətbiqdən sifariş verib çağırır ki, sən ona xidmət eləyəsən. Maşınla gəlib onu götürəsən, onun ünvanına çatdırasan. İndi burada o təlim ki, keçirilir sürücülərə sertifikat veriləndə, o təlimdə də qeyd olunur ki, yəni sən maşında siqaret çəkə bilməzsən, sən musiqiyə polnuxod verə bilməzsən, sən xidmət göstərən bir sahədəsən. Sürücülər bu sahədə yavaş-yavaş maariflənirlər ki, sən xidmət göstərən sahəsən. Müştəriyə xidmət göstərməlisən. Deyək ki, mən sürücülərimə tövsiyə edirəm ki, bir maşını var, bir qazsız sudan qoy, ki, müştəridə ehtiyacı olar. Bir saqqız qoy, bir salfetka qoy. Adidə incə bir belə deyim, jestlərdir ki, qoy ora. Onu görən müştəri ki, sənin maşının təmizdir, sənin əyni başın səliqəlidir, sənin davranışların adekvatdır, ki, sən hansı ki, musiqiyə xod verib getmirsən. Yəni siqaret çəkimiz o demək deyil ki, musiqiyə polunu xod verib getməlisən. Musiqiyə xod vermirsən. Bizim sürücülərimiz var ki, yəni yüksək dərəcədə müştəri ilə danışıq qabiliyyəti, misal üçün, musiqi istəyirsiniz, səsini aça bilərəm və yaxud da səsi açıqca istəyirsiniz azalda bilərəm və yaxud da səsi orta xoddadsa adi bir jest, telefon götürəndə onu azaltmaq olar ki, müştəri də bunu anlayır da ki, buna hansı ki, maşın səliqəli, əyni başı təmiz, müəyyən bir jestlər eləyir müştəriyə, salfetkası yerində, lazım olanda, nə bilim, suyu yerində ehtiyac olanda, müştəri ona necə belə deyə çayvoy verməyə bilər? Yəni öz insanı olaraq da biri siz, biri mən, biri digər bir insan. Yəni hamı bilir ki, burada çayvoy olur, çayvoy verilir. Amma sən dediyim qaydalara ki, əməl eləməyəndə müştərinin biri mən vermirəm. Deyirəm, tətbiqdə yazıb məsələ 3.50, 3.50 də verirəm. 4 manatımı verirəm, qaytar mənim ızdatımı. Onda da sürücü başlayır ki, bu nə deyə qəpik söhbət eləyirlər. O qəpik söhbət eləmir, o sənin davranışına uyğun səndən rəftar eləyir. Burada yenə lazımdır müştərini də başa düşmək. Sən burada həm müştəri olmalısan, həm sürücü olmalısan, həm sahibkar olmalısan, həm bunları idarə eləyən olmalısan. Sürücülərimiz var ki, hərdən yığırlar sadəcə. Ürəyini boşaltmaq istəyir də. Bu insan bütün gün yolları yığırsan ki, müəllim necəsiz? Müdür nə var, nə yox, hə? Falan müştəri falan, sən sadəcə onu dinləyirsən, hə? Elə oldu müştəri, heç də olmaz yola ver. Və yaxud da ki, müştəri pulu vermədi, qaçdı. Belə bir şeylər də olur.
ki blokun bu başından girib o biri başından qaçır. Yəni bugünkü mövcuddur elə müştəri? Mövcuddur. Məsələn gətirir əlində yük qoyur baqajdakı. Hə, bir də bunu qoyaq, dükana düşüb gələm, dükanın o birisi qapısı var. Çıxır gedir o birisi dükandan. Qaldı bunun ayağında da o sistemdə. Bu da indi qalır ki, ayda nə olacaq bu da? İndi hansı ki gözdən verib də bu müştəri gedib. Ay narahat olma, mənli idi, kef elə də sür. İşində o. Ona bir daha da enerji gəlir. Başlayır yenə işləməyə. Yəni o müəyyən şeylərdə belə deyim, ya bir görürsüz sərnişinlə sürücünün arasında mübahisə yaranır. Nədə? Tətbiqdə bunda göstərir, misal üçün 8 manat 50 qəpik, 4 manat 40 qəpik məsələ. Sürücü sonlandırır, gəlir çıxır biraz ondan artıq. Deyək ki, burada probkalar nəzərə alınır, gözləmə müddəti var ki, hansı ki, ödənişsiz gözləmə müddəti sürücü onu basır, gözləyir. Gözləmə müddətindən sonra pul hesablamağa başlayır. Müştəri gec çıxdığı üçün orada əlavə məbləğ gəlir üstünə. Sərnişin isə onu evdən sifariş verdiyi və ya yoldan sifariş verdiyi şeylə görür ki, mən məsələn bu qiymət yazılıb. Mübahisəli hal yaranır. Sözsüz ki, anlaşılmazlığa görə bu şey olur. Müştəri ilə onun arasında. Yoxsa orada 10 qəpik, 20 qəpik, 50 qəpik elə böyük rol oynamır. Müştəri başa düşən artıq pulun verir gedir. Başa düşməyən sürücü də çox məsuliyyətli sürücü olur. Yığır səni ki, mən neyniyim burada? Ha, neyniyəsən? Heç də bırax getsinlər, nə verib o bilir. Az da versin, götür yola vermişlər. Qoy razı qalsın. Sonra olur ki, sərnişinlərimizdən, məsələn, buradan üzümü tuturam sərnişinlərimizə, izləyicilərimizdən ki, biraz anlayış göstərir onlara. Bütün gün yollarda olurlar, probkalar, sıxlıq, hər cür insanlar rastlaşırlar. Sifariş verəndə məsəl üçün Qoşaqala qapısına müştəri sürücüyə qətiyyətlə tələb edir ki, mən Qoşaqala qapısına vurmuşam bunu. Konum oradır, ora çatdır məni. Məsələn, Baksavetdən düşəndə Qoşaqala qapısına giriş qadağan daxı, hansı ki, mənim sürücümün başına gəlmiş hadisə. Sürücü deyir ki, ay xanım, ay bəy, qabaqda görürsünüz polis dayanıb. Yəni bura giriş qadağandır, olmaz. Yəni xanım olduğu üçün, biraz emosional davrandığı üçün sürücü ora girib. Polis də bunu normal olaraq qaydaları pozduğu üçün saxlayıb cəriməni tətbiq edir. İndi bu 10 manata gedib o yola, 5 manata gedib, 3 manata gedəndə vəbşə yandırır o sürücünü. 3 manat yola gəldim, 100 manat mənə yazdılar. Hansı ki, ora giriş qadağandır znakı var. Sərnişin də maşında. İndi sürücü sərnişinə baxır, sərnişin sürücüyə baxır ki, mən neyniyim? O 100 manatı da verəmir axı sürnişin ki, mənlikdir, narahat olma. Onu da eləmir axı. Düşür, çıxır, gedir. İstərsiniz bu içində o yığdığı ki, o hiccə ki var, yığır. Mən maşını qaytarıram, işləmirəm. Və yaxud da yığır. Mən neynim müdür, başıma belə bir iş gəldi. İndi belə bir məqamda neyniyəsən? Məcbur hamını ötüşdürməlisən. Siz başa düşdüyünüz qədər, yəni müştəri də bu anda sürücünü anlasa daha gözəl olur. Daha gözəl olar. Məsələn, müştəri var ki, qoyub ki, mən Qoşaqalanın içinə vurmuşam konumu. Məni ora çatdır. İndi hamı bəlkə həmin sərnişini də qınamalı deyil. Bəlkə o piyada gəzmir, şəxsi miniyi yoxdur, sürmür və yaxud da ki, o yola bələd deyil deyəmi o şeyi tələb eləyir sürücüdən. Qoşaqala qapısının o birisi tərəfdən də girişi var da. Bu da çatdırır ki, məsələ, düşüb buradan o keçmək olar da bir-iki addım o tərəfə. Tələb eləyir ki, və belə dərinə gəlsən haqlı olaraq tələb eləyir ki, yəni sən mənə xidmət eləməyə gəlmisən. İndi onu başa düşdükdə xidmət eləməyə gəlmişik, sürücünün borcudur, amma indi onu başa düşmək lazımdır. Bu Qoşaqala qapısına girdi, artıq bunun üstündə elə bir 2 manatı var. Bu elə bir sən 3 manatlıq yol gətirib səni, 2 manat da elə bir girişə pul verdi. Bunun qazancı nə oldu burada? Buradan hələ Uber'in komissiyası var. Buradan hələ bunun yanacağı var. Bu elə bir kələ cibindən pul qoyub. Həmin Qoşaqala qapısından sərnişini düşürtmək oldu. Deyək ki, aeroportda elədir ki, 15 dəqiqə ərzində pulsuzdur. Müştəri girə bilər ora. Girdi, düşürtdü, çıxdı, getdi. Çox qaldın, cibindən verir pulu. Amma 15 dəqiqə ərzində mənə gəlib düşürdüb çıxmaq olar da, bunu qoyublar. Amma Qoşaqala qapısında bu belə deyil. Tutaq ki, Sədərək ticarət mərkəzinə, Binə ticarət mərkəzinə bu belə deyil. Tutaq ki, yazıb 5.50. Bunun 50 qəpiyi getdi qapıya. Bu neynəsin indi? İndi biraz bir güzəşt eləyib sərnişinlərdən bir 50 qəpik də artıq vermək olar da düşünürəm onlara. Mən də düşünürəm. Mənə gəl ki, bu video sürücülərin daha ürəyində olacaq. Hamısı status adda paylaşacaq ki, nə yaxşı bunu bizi başa düşürlərə. Nə yaxşı dedim bunu. Yəni biz
belə deyək də, ümumən cəmaət eşitməsə də biz insan olaraq sürücüləri də anlayırıq. Hə. Müştərilər də anlayırıq, sahibkarları da anlayırıq. Mütləq bunu anlamasan və bu sən bax da bu pul səndə olur. Gələn pul, yəni bu iş varsa, qazanc var. Bu qazanc səndə olur. Sən elə bir hamını başa düşməlisən. Bu pulu bölməlisən bunların arasında. Həm sahibkar, həm sürücü, həm özün, həm maşının xərcləri, həm elə tənzimləməlisən ki, məsələdə sahibkarın burada görmədiyi yönlər, bax deyim də, pulun bölüşdürmək deyilsən, adamın ağlına gəlir, sürücü cərimə eləyir. İstəməyərək cərimə eləyir. Yola bələd olmur cərimə eləyir və yaxud da müştərinin tələbinə görə, belə deyim, konumu görür ki, müştərinin düşəcəyi ünvan bu ünvandır, amma deyək ki, o bir görmürək ki, burada qadağandır saxlamaq. Sürücü onu görüb müəyyən bir 5 metr dala qabağa oynatmalıdır. Bir görürsən, konsert çıxır da, sərnişin deyir ki, buradasa. Bir sürücümün başına gəlib mənim, sərnişinlə gedir şəhərdə, sərnişin bundan tələb edir ki, dön, buranı dön. Bu da düz adamdır. Deyir, ay xan, buradan mən necə dönüm? Dönəcəm, deyir, qayıd yanıb o biri tərəfdə də dönənləri saxlayır. Buradan olmaz dönmək. Adam durub 102-yə zəng eləyir. 102-yə zəng eləyir ki, sürücü opşum sözümə qulaq asmır, məni ünvanıma aparmır. Nəsə opşum hadisə yerində dayanıb gözləyirlər. Polis əməkdaşı gəlir, yəni salam. Nədir problem? Xanım yenə emosional mənə aparmır. Sürücü də şokda baxır ki, yəni nədir burada söhbətdə? Polis də baxır ki, yəni budur səbəb. Sürücü deyir, ay rəis, ay nə bilim komandir. Buradan dönmək olar sizdə. Yəni bax o birisi qaya əməkdaşıdır, orada dayanıb, yol patrul xidməti. Buradan dönmək olar, məndən tələb edir ki, ora dön. Yəni hərdən bu polislərimiz də belə zanit eləyirlər, məşğul eləyirlər, 102-yə lazımsız məlumatlar verirlər. Sürücünün gündə nə qədər bu cür insanlarla rastlaşır. Deyək ki, bugünkü gün sürücüyə iş qrafiki olaraq bir 20-22 gediş qoyursansa, bu 22 dənə müştəri deməkdir. 22 dənə müştəri 22 dənə fərdi insanla məşğul olmaqdır. Kimisi əsəbi olur, gəlir maşına oturur. Kimisi aqressiyasını kimin üstə töksün bilmir, gəlir oturur maşına gedir səndən. Kimisi sevgilisi ilə dalaşır, həmin moment oturur maşına. Kimisi tələsir. Yəni hərədə bir cürdür. Yəni ona görə də sürücülərimizin ağır iş rejimində olur. Bunun da üstünə bir dənə cərimə gələndə, indi baxın da özünüz bir dənə belə görün, necə sürücücə yüklənir bunun üstünə. Bunun üstünə bir dənə su səpbəyi lazımdır. Nəsə yüngül ki, hamı yola getsin. Sürücü cərimə eləyir, cəriməsi yüklənir. Sən burada balansı saxlamalısan. Həm elə eləməlisən ki, sürücü də evinə pul aparsın. Həm elə eləməlisən sahibkarın da maşını yüklənməsin, cərimə çoxalmasın. Cərimə çoxalanda istərsiniz, insan bunu 40 manatı, 80 manatı verə bilmirsə, bu 200 manat, 300 manat olanda necə verəcək onu? Bundan öncə o balansı saxlamalısan da, yenə deyirəm. Bu da əsas balansı saxlayıb sürücü ilə sərnişin arasında, sürücü ilə sənin aranda, sahibkarla da öz aranda halalçılığı qorumaq, düzgünlüyü qorumaq lazımdır. Bunu qoruyandan sonra bugünkü gün mən baxanda baxıram ki, məndə bu boyda sahibkar var, bu qədər maşın var. Yəni hardandır? Sən onu yönləndirsən, o bunu yönləndirib, digər parklardan yanıma gələnlər olur. Hamısı nədən narazıdır? Deyilən vədlərin verilməməsi və yaxud da işdə hansısa bir haramçılığın olmasında. Siz indi danışırsınız, mən bu sistemi belə tam belə bələd oldum indi. Bələd olduğum qədər görürəm ki, sizin qədər çətin işi görən yoxdur yəni. Yəni burada dediyiniz kimi sahibkar, həm müştərinin də belə, həm də ki sürücü. Yəni üçün də balanslaşdıraraq məsələn hamısını yerinə oturtdurmaq lazımdır ki, yəni iş getsin yəni belə. Yəni bunu eləməyən belə də iş getmir də dayanır. Burada ən çox yük sürücülərimizə düşür. Ondan sonra biz taksi komandası olaraq bizim üstümüzə düşür. Sahibkarın da Allah canı sağ eləsin, bu eləsin, nə deyək? Əlhamdülillah. Bir dənə sadəcə bu deyirəm maraqlı gedir söhbətimiz. Burada bir neçə dənə maraqlı hadisələrdən danışın. Bu sürücü ilə deyirəm müştəri barəsində və ya sürücü ilə sahibkar, sizlə sahibkar arasında olan bir hadisələrdən.
İndi mən bayaq deyəndə ki, ən çox yük sürücülərin üstə düşür. Niyə? Çünki sürücülər də burada bizim qədər adekvat olmalıdır. Hər bir müştəri ilə individual danışıq qabiliyyətinə malik olmalıdır. Qarşındakı insana görə rəftar eləməlidir. Deyək ki, yaşlı ilə yaşlı kimi, uşaqla uşaq kimi. Bizim təlimlərimizdə mən sürücülərimə tövsiyə edirəm ki, yaşlı insan gördün, düş qapısını aç. Oturanda əyləşməyə kömək elə, düşəndə düşməyə kömək elə, əlində yükü varsa kömək elə. İstərsən sən bunu eləyirsənsə insanlıq xatirinə, həm vicdanında rahat olsan, həm də o insan sənə istər-istəməz verir. Müştərinin bir simpatiyasını Müştərinin də simpatiyası yarananda istər-istəməz o müştəri bir şey ki, 50 qəpikdən buna artıq verim. 1 manat da artıq verim. Sən hər müştəridən 50 qəpik, 1 manat, 2 manat artıq alanda günün sonunda baxsan ki, 10 manat, 15 manat sənin artıq bir çayvoyun yığışı. Bunu da aya vuranda 300, 400 manat, 500 manat pul eləyir. Yəni sən aylıq çayvoy götürmüş olsan və sahibkarın da sənə yaratdığı şəraitdən də istifadə edib işləsən, qoyulan qaydada, sən sahibkardan daha artıq qazanc əldə eləmiş olsan. Yəni burada sürücüdən belə deyim, təlimlərdə misal üçün baqaja yükü qoymaq. Mən adi özümdən götürürəm ki, mən hansısa bir səfərdə olanda, deyək ki, əl yükü ilə olsan, mən onu, çamadanı yerdən götürüb baqaja qoymağa ərinirəm. Yəni onu sən düşürdüsən evdən aşağı, o ölkəvə aparacaqsan bunu, aeroportda daşıyırsan bunu. Amma taksi sənin yanına gələndə, sən elə bir əynini başını düzəltmirsən, onu əyilib belə yerdən qaldırıb onu qoymaq istəmirsən də maşın baqajına. Onu taksi şoförü eləyəndə, sən elə bil ki, bu yolu misal üçün deyək də bizim pulla. Raşot tutmuşsansa 5 manat, deyirsən yox, buna bir 10 manat verəcəm də, bu elə bir də əməlli xidmət göstərdi. Bu elə bir özündən də adamın xidməti gəlib səni aparmaq idisə, gəldi sən əlavə edilib yükü və kömək elədi. Maşını saxlayıb sən aeroportda düşürdəndə baqaja açdı, yükü götürdü, qoydu yerə. Evdən götürəndə götürdü, qoydu baqaja. Bunlar hamısı əlavə xidmətlərdir. Bu şeyləri göstərib, sərnişinlərlə oynaya belə xidmət göstərə, yəni qəşəng qazanc əldə eləmək olar məncə. Sadəcə mənim sürücülərə bir də tövsiyə elədiyim odur ki, sən yəni bu işi aşağı görmə özünə. Aşağı görməyə səbəblərdən də biri o bayaq qeyd elədiniz ki, müştərilərin özünü sürücüdən daha yüksəkdə görməyidir. Müştəri ilə yuxarıdan, sürücü ilə yuxarıdan aşağı davranmağıdır ki, bizim sürücülərimizdə də, digər şəxslərimizdə də elə bir növ kompleks yaranıb taksi işləməyə, taksi sürücüsü olmağa ki, yəni qarşı tərəf sənə yuxarıdan aşağı baxır. Əslində əvvəllər mən SSR-in dönəmində düşünürəm ki, şofer bir vəzifə idi də, bir sürücü bir vəzifə idi. Bəli. Yəni hətta bizim yaşlı təbəqələrimizdə məsələn sürücülük kimi bir vəzifəyə getməyə çox meylli idilər. Taksi motorunu da işləyir, belə söhbət var. Filancəs taksi motorunu da işləyir. Bəli, mən öz atam belə taksi motorunda sürücü işləyir. Yəni bu çox ətrafda yayılmış bir vəzifə idi. Mənim atam taksi motorunda olmasa da avtobusda olub, avtobus sahəsində olub. Yenə də eyni sahədə sürücüdür. Məşğuldur, ha avtobus, ha taksi. O zamanlar bu münasibət yox imiş də. Yəni belə başa düşürük ki, yox imiş. Yəni insanlarla sürücü arasında olan münasibət daha şəffaf, daha empati olaraq qurulurmuş da. Bugünkü gündə düşünürəm ki, dövlət elə bir sistem qurub ki, həm sürücünü təkmilləşdirir, sürücünü təkmilləşdirməklə yanaşı sahibkarların belə deyim məşğul olması üçün, yəni sahibkarın fəaliyyətinə məşğul olsansa, tələblər ev formada qoyub ki, sənin maşının da, miniyin də daha yaxşı olur. Sürücü burada o dərslərdə yaxşı iştirak edib, nəticə çıxardıbsa, müştərilərlə nəzakətli davrandığı üçün artıq o balans yaranır. O yuxarıdan aşağı görmək insanın öz şəxsi keyfiyyətinə buraxılır. Odur ki, say olaraq azalır. Əvvəldə niyə nisbətən çox idi? Sahibkarlıq fəaliyyətini bacarmayanlar, əlində daha az məbləğ pul olub bu sahəyə girənlər, kimə gəldi maşın verənlər, istər-istəməz müştərilərin də narazılığına səbəb olurdu. Bu şey ondan qaynaqlandı. Düşünürəm ki, yavaş-yavaş bu şeylər yığışılır. Bayaq niyə deyirəm ki, əsas yük sürücünün üzərinə düşür? Bir dəfə maraqlı hadisələrdən mənim sürücümün başına gəlib. İndi özü bu videoya baxanda görəcək ondan danışıram. Yəni fəxr edəcək. Ki, məndən danışılır. Müdür yadında qalır. Onun ayıq sayiqlığı nəticəsində insan
deyək ki, narkotik vasitənin dalıyca gedir. Bizim sürücü də biraz ayıq-sayıq olduğu üçün baxır ki, bu insan nəsə axtarır da, minikdə ora sürdürür, bura sürdürür. Nəsə də o zakladka deyirlər, nə deyirlər, konuma gediblər götürməyə. Bu da indi taksidir də, nə bilsin hara gedir bu? Bunun əlində tutaq ki, sumka ilə minib, bu sumkaya minəndə bu sumkasının içində nə var bunun? Narkotik var, silah var, nə var? O sumkadadır. Yəni ortada cəmaatın sumkasını yoxlamırsan ki. Aha. Gedib belə sürücü riski belə tutub ki, bu nəsə axtarır. Bir dənə dayan. Su gedişi sonlanır da. Yəni səndən sağollaşaq da. Bu görüb ki, bu nəsə salamat adamdır. Deyir elə müdür, proqramı sonlaşdırırdı ki, bundan pulu alın, bu yəni qaçacaq da, elə bir nəsə axtarır görəm, o axtardığını götürüb qaçacaq. Həmin momentdə elə polis əməkdaşları gəldi, bizi tutdu. Həm sərnişini, həm şey. Hə, polislər O də zaman- haqlı olaraq onu da tutur, bunu da tutur ki, gəl görək də ikimizi də tutmuşuq, görək nədir bu? O zaman polislər onu izləmədə idilər. İzləmədəymiş. Burası burada sürücünün vəziyyətdən çıxardan o oldu ki, tətbiqdə zakazla gedib bu. Ha. Yəni tətbiq vurub insan, taksi çağırıb, taksi ilə də gedib. Bu da açıq ki, mən proqramla gəlmişəm, taksiyəm, buyam. Baxırlar, heç bir əlaqəsi yoxdur polislər bundan. Araşdırma, sürücünü Evet. sərbəst buraxırlar. Nə gözəl. Belə hadisələr də baş verir. Başımıza gələn maraqlı hadisələrdən bu maraqlı hadisələr birmənalı gedir yenə polis əməkdaşları ilə də bağlanır. Çünki sürücülər bilməzliyindən və insanların bilməzliyindən elə bilirlər ki, hər nəsə olanı 102 yığıb demək olar da ki, mən filan şey oldu, bəhmən şey oldu. Bu 102 xidməti onun üçün deyil də. Bu bir müddət məndə bir işləmiş, bir qısa müddət bir sürücü var idi. Ona qoyulmuş gedişi getmir. Çox cərimələrə düşür. Artıq bu gedişi getmirsə, cərimələrə də düşürsə, bu deməli bunu saxlamaq lazımdır. Bu ödəyə bilməyəcək cərimələri. İnsan nə vaxt ödəyə bilər? Gedişi gedir, planı verə bilir. Planı verəndə də cəriməsindən hissə tutursan, qurtarır da söhbət. Bu həm gediş getmir, həm cərimə eləyir. Nəsə bununla danışdım ki, bəs maşını saxlayaq. Maşını təhvil verdi, bizdə alınmır. İşimiz alınmır. Adam elə bilir ki, gəlib səndən maşını götürən adam deyil. Telefonda qayıdır ki, gəlib özün götürərsən. İndi mən bəs daha mədəni formata deyirəm bunu. Gəlib özün götürərsən. Bizdə də GPS var maşınlarda. Görürəm maşın hara gedir, hansı sürətlə gedir. Maşını lazımdır bloklayırıq, heç yerindən tərpənə bilmir. Dedim, yaxşı. Amma sən maşını belə götürməmişdin məndən də. Bizdə söz kamsı müqavilə ilə olur, video çəkişlə olur. Dedim, yaxşı, gəlib götürərik. Getdi ünvanına üzümüzə də çıxmır. Yəni telefonu götürmür. Bizdə də zapas açarlarımız var. Getdik maşınımızı götürməyə. Hansı ki, bu sahibkarlıqla məşğul olanda da qanunvericilikləri bilmək lazımdır ki, sənin öhdəvə düşən nədir ki, sən istəməyərək hansısa bir cinayət məsuliyyətinə və yaxud da hansısa bir inzibati xətaya cəlb olunmayasan. Maşınımı getdim götürməyə, video çəkilişlə, zatla necə lazımdır da, yəni qanun çərçivəsindəki maşın təmiz, yəni maşınımızı götürürük. Adam üstündən 4 ay keçəndən sonra, rovnu 4 ay keçəndən sonra polisə şikayət edib ki, mənim maşınımı oğruyublar qapımdan. Yəni gülüz belə şey ki, polisə şikayət edib ki, o maşın heç onun adına da deyil də. Heç Yəni adına da deyil və mən o maşını satmışam da öcə. Heç mənim də adımda deyil. Adam polisə göl nə üçün şikayət edir? Sürücüdür. Zəng edib polisə şikayət edir ki, mənim maşınımı qapıdan oğruyublar 4 ay sonra. Amma belə hadisələr də olur. Maraqlı hadisələrdən olur ki, məsələn, müştəri Qoşaqala qapısının içinə vurur sifarişi. Yəni Qoşaqala qapısının girişindən içəridə. Aeroportdakı kimi deyil də Qoşaqala qapısından içəri giriş. Məsələn, aeroportda ilk 15 dəqiqəsi pulsuzdur, sonrası ödənişlidir. Qoşaqala qapısında elə girdinsə ödənişi verməlisən. Səhv eləmirəmsə minimal 2 manatdır. Aha. Sürücü mənə yığıb ki, bəs müdür, bir söz soruşum sizdən. Deyirəm, buyur. Deyir, bax, mən axırıncı sifarişi 3 manat 50 qəpiyə apardım. Deyirəm, aha. Deyir, Qoşaqala qapısının, deyir, o giriş olan sahəsindən girdim. 2 manat da qapıda yazdı. Mən deyir, indi bu 3.50-dən Uber öz komissiyasını tutur. Yerdə qalır 2 neçə. Deyir, 2 neçəni biz deyir, sizlə yarı-yarı böləndə adama bir neçə qalır. 1 manat neçə qəpik, 1 manat neçə qəpik. Deyirəm, aha.
Deyir indi mən 2 manat da cibimdən deyir həm mən bu bir neçədən benzində vururam. Bu müştərini gətirmişəm. Elə bir sifariş olur, bu gedir müştərinin dalınca. Müştərinin dalınca gedəndən sonra başlayır kilometraj ona hesablanmağa. Bu müştəriyə gedincəyə qədər kilometraj hesablanmır axı sürücüdə. Tutaq ki, sürücü 1 kilometr gedir, O sayılmır. yarım kilometr gedir, 1 nöqtə neçə gedirsə o heç sayılmır. Oradan müştərini götürəndən düşürdə deyir. Deyir mən benzin də vurdum cibimdən. Deyir indi qapıya da deyir 2 manat da pul verdim. Belə çıxır ki mən də cibimdən pul qoydum. Müştərini apardım deyir. Belə baxanda cibindən pul qoyur, müştərini aparır. Bu biraz məntiqənə düzdür də. Onu deyirəm ki, sərnişinlərimiz də gərək sürücünü anlasın. Biraz getdiyi məkanlarda giriş-çıxışı baxsın ki, həm tətbiqdə o nəzərə alınırmı? Tətbiqdə o şeylər nəzərə alınmır bəzən. Ona fikir versinlər. Həm də baxsınlar ki, o girişdə pulsuzdurmu o dəqiqələr? Məsələn, sədrək binədə dediyim kimi, pul girdinsə 50 qəpiyi verməlisən. Qoşuqlar qapısına girdinsə 2 manatı verməlisən. Bu sürücü neynəsin? Sürücülərdə nə qədər istəsəz elə bir söhbətlər var da müştərilərlə. Sürücüləri çağırsa buradan, yəni bir neçə günlük bəlkə də veriliş satmaq olar burada. Bir neçə günlük, hətta video komediyada düzəltmək olar oradan. Son olaraq Kənan bəy, burada sizin izləyicilərə tövsiyəniz həm sahibkar olsun, həm sürücü olsun, həm sərnişinlər olsun. Yəni nə tövsiyə edərdiniz yəni sözüm? İzləyicilərə demək istəyirəm ki, sürücü işləmək istəyənlər yaxınlaşa bilərlər ofisimizə. Onlara lazımi sənədləri yığılmasında köməklik göstərəcəyik, sertifikatın alınmasında köməklik göstərəcəyik. Sahibkarlıq fəaliyyəti göstərmək istəyən şəxslərə də deməyim odur ki, qorxmayın, çəkinməyin. Neçə ki imkan var, şərait var. Ehtiyatda pulunuz varsa yatırım edə bilərsiniz. Yatırım eləyə bilərsiniz. Qorxmadan, çəkinmədən eləyə bilərsiniz. Yəni, Kimlərsə də özü bu sahə ilə məşğul olmaq istəyirsə, yenə gələ bilər, yenə də ona bu sahəni A-sından Z-sinə qədər öyrədə bilərik. Heç bir təmənnasız köməklik göstərə bilərik. Yəni, olan yerə qarşısına sizin kimi belə dürüst adamlar çıxsın da. İnşallah. Təşəkkür edirəm Kənan bəy. Allah razı olsun. Təcrübənizlə, hər şeylə bölüşdünüz bizimlə. İnşallah düşünürəm ki, hər kəs üçün faydalı olar bu video. Həm sürücülər üçün, həm sahibkarlar üçün, həm də sərnişinlər üçün. Təşəkkür edirəm. Salam aleykum və rəhmətullahi və bərəkatuhu.